Uşaklar. Şifahi xalq ədəbiyyatının bir növü olan tapacalar haqqında biz sizə məlumat verəcəyik. Ləyəndə, ay ləyəndə, gül boynu ələndə, yeylə kal vaxtında, yemez olma, yemək olmaz deyəndə. Cavab xiyar. Gəndə oxşar dadı yox, göydə gezər qanadı yox. Cavab qar. Ağzın açar, zəhər satar, onu görən geri qaçar. Cavab ilan. Gündüz yatar yuvada, gecə gəzər obada. Cavab yarasa. Qəndə oxşar dadı yox, göydə gəzər qanadı yox. Qar. Pipiyi alqan kimi, qanatları parlayır. O nədir saat kimi, səhər tezdən banlayır. Xoruz. Süzəndə qu tək süzür, balasın bir-bir düzür. O nədir? Balıq deyil, suda balıq tək üzür. Ördək. Qanadı var uçmağa, iğnəsi var sancmağa, sevir işi, zəhməti, odur ki var hörməti. Arıq. Yumru təkər əllərdə gəzər. Qaba. Çiçir kim var, 10 qardaşa çatar. Bunu kim tapar? Əzək. Balaca quyu, içində suyu. Ağcadan ağdır, sarıdan sarı. Yumurta. Bu dünyada şirin şey bir anadır, bir vətən. Qurbət. Də xan olunca vətənində dilən gəz. Hər kəsi öz vətəni əzizdir. Vətən elin dayağıdır. Bu uğunda qan tökülən torpağa vətən deyilir. Şəkli işıqdan, ipi barmıqdan. Güzgüm. Suda bitər, suda itər. Buz. Alçaq kişi çəpər hörür. İynə. Uzun qız uzanar, özünə köynək qazanar. Oxlov. Qardaş bir-birini görmək açması. Gözlər. Bir damı var tək dirəkli açması. Göbələr. Yumru təkər əllərdə gəzər açması. Dərb. Yəni qaval. Gah əyilir, gah qalxır, həmişə bizi qabaqlayır açması. Kölgə. Yarpağı var ağac deyil. Tikilir, paltar deyil. Danışır, insan deyil açması. Kitab, göz, bədəni yerdə, saqqalı göydə açması. Tur, aldım bir dənə, çıxdım min dənə açması. Nar, al yerə, toxum səpərlər açması. Yazı. Qapımızda var çınar, yarpağı cinar cinar. Mənim balam körpədi, saxlası pərvər deyər. Əzizim, ötmək olmaz. Köhləni ötmək olmaz. Elin attığı taşı yerdən tərpətmək olmaz. Bir yer, bir qabığı, min yapar. Kitab. Biri gedər gəlməz, biri yatar durmaz. Tüstükü. Ağzı var, dili olmaz. Yüz alac var, çığırmaz. Balıq. Yer altında sarı biz. Küt. Yer altında yağlı küt. Porsuq. Bir təndirim var, iki çörək tutur. Qoz. Araba gedər, izi yox. Yanar yanar közü yox. Günəş.